Kurt Cəbrayil ləqəbi ilə tanınan Aliyev Məzahir Həsənoğlu haqqında məlumat verirəm. 1951-ci ildə Kədəbəy rayonunun Darüş kəndində anadan doğulub. Primorski vilayətində hərbi xidmətdə olub. Əfqan müharibəsinin iştirakçısıdır. Ordudan qayıtdıqdan sonra Dəllər hərbi hissəsində qulluq edibdir. Kədəbəy torpaqlarının müdafiəsində Başkənd, Kaftar, Keçəldağ, Örüşdaş əməliyyatlarında qəhrəmanlıqla döyüşüb. Kəşfiyyat üzrə tağım komandiri idi. Bacarığı insanpərvərliyi ilə hərbiçilər arasında açsan qazanmışdı. Ən çətin əməliyyatları ona tapşırırdılar. Dəfələrlə, ölümlə üz-üzə gəlmişdi. Bir addımda geri çəkilməmişdi. Arxa vətəndir, geriyə yol yoxdur, onun şüarı belə idi. Silah dostları onu Kurt Cəbrayil ləqəbi ilə çağırırdılar. 1993-cü il aprel ayının 18-də qəhrəmancasına həlak oldu. Ailəli idi, 7 övladı var.